Gördüyünüz bura Tovuz rayonu aşağı Öysüzlü kəndidir. Bu hissəsi artıq yuxarı Öysüzlü kəndinə baxır. Daha doğrusu Avastəpə massiv adlandırılır. Gördüyünüz bu bulaq isə 2022-ci il sentyabr şəhidlərindən olan sağlığında Bayraq ordeni ilə və bir çox medallarla təltif olunmuş Əhmədov Firuz Nəzahiroğlunun xatirə bulaq kompleksidir. Şəhidimizin atasının şikayəti ilə bağlı gəlmişəm bura. Şikayət isə ondan ibarətdir ki, yolların asfaltlanması ilə bağlıdır. Demək olar ki, ata ildən artıq da rəsmi qaydada da müraciət edib. Bu yolun, daha doğrusu bu küçənin asfaltlanması ilə bağlı. Amma hələ heç bir nəticə yoxdur. Bu istiqamətə kimi, yəni bura bayaq dediyim kimi aşağı Öysüzlü kəndinə baxır. Bu istiqamətə qədər gördüyünüz kimi asfalt örtüyü vurulub. Amma buradan belə nə bulağın ətrafı, nə şəhidimizə gedən evin yolu, asfalt örtüyü vurulmayıb. Gördüyünüz bu küçədir. Yəni yağış yağanda bu küçənin necə, yəni çətinliyi göz qabağındadır. Nə hazırda sözü gedən bu küçədir. Bunu canlı-canlı özüm sizə çəkib göstərəcəm. Yəni baxın, izləyin, aidiyyatlı orqanlar da elə görsün. Söhbət hansı yoldan gedir, mövzu hansı yoldan gedir. Özünüz baxın, özünüz qiymət verin. Buyurun ata. Mən Tofiyyəriz Məzahiroğlunun atasıyam. Oğlum 22. sentyabrın 13-də Kəlbəcər uğrunda gedən, ətrafında gedən döyüşlərdə şəhid olur. O gündən müraciət elədim. Bu küçəni onun adına verdilər, sağ olsunlar. Mən də dedim, bu küçəni asfalt töksün ki, çünki onun 3 körpə balası var. Bu küçənin başında onun özünün kusum əhləsidir. Həyətiyanın torpağı var. Orada ev tikilib, uşaqları oraya köçürməyə baxdım, bura gətirmək istəyirəm. Həmən söhbəti də onlara dedim, onlar da razılaşdı. İndi deyirlər ki, həmən küçəni asfaltlamaq qadağan doğru asfalt olmaz. Bu küçə, burada bu aşağı üstün ərazisi, bu da yuxarı üstün Avastəpə sayılan ərazisidir. Burada yalnız bu iki kəndin arasını kəsən 3 metre yarım bir yol var. Küçə də eyni düzünə istiqamətə gedən küçədir. Bunu artıq mən hamıda müraciət eləmişəm. Rayonun baş memarı deyir ki, kət yerində asfalt olmaz, orada asfalt olmaz. Mən indi sizdən xahiş edirəm ki, adət orqanlardan, gücü çatan adamlardan, kimin gücü çatırsa bu yolu asfaltlasın, onun da körpə balalar, burada dərsə gedəndə palçaya batmasınlar. Sizdən çox-çox xahiş edirəm. Atanın dediyi ki, məziz ləyicilər, deyir ki, yəni kənd küçələri asfalt tökmək olmaz qadağandır. Yəni bu layihədə yoxsa, yəni bu evlər necə tikilib burada? Yəni bu yol varsa, bu yolun da şəraiti düzəlməlidir. Yoldaşlıqlar, bax burada onun kusu məhləsidir. O bulağın yanından burada olan məsafə 1 kilometrdir. Mən adətli orqanlardan yenə xahiş edirəm. O 1 kilometri yolu asfalt döşəsindən ki, mən onun uşaqları, 3 körpə uşağı var. Onu gətirin burada bir dam tikək. Ya devlətli, ya mən köməkli, mən o uşaqları bax burada özüm tərbiyə edeyim. Yoldaşı da cavan xanımdır. İndi çətindir məsələ. Bax bu 1 kilometr yol, bu respublikada problemi çörüb. Buraya yaxındıran yoxdur, bura asfaltıya. Bu palçıdan, bu zımbırdan uşaqların canı qutarar. Mən deyirəm ki, sizdən adət orqanlardan bu yolu, bunun bu özünün həyatı, yəni torpaq sahəsi var. Burada bir dam tikmək, bir nə ayırmaq, bir köməkdarı verirsiniz. Gördüyünüz burada şəhidimizin ata ocağıdır. İnşallah atamızın səsinə səs verərlər.